Mənzilimiz kirayə verilir. Aylıq 500 manata 3 otaq. Qurtuluş 93 yaşayış kompleksi yaşayış üçün lazım olan bütün yaşayış obyektləri ilə zəngin bir kompleks. Məktəb, bağça, ailəvi restoran və bir şey də nəzərinizə çatdırım ki, birbaşa Memar Əcəmi metro stansiyasına işləyən avtobus kompleksimizin daxilindən işləyir. iStore supermarketin arxasında yerləşir. Otaqları bölən dəhliz istifoldur. Mənzilimizə gələn giriş qapısı, baxın tavan hündürlüyü yığılmış dolab, damafon sistemi, mətbəx mebeli, paltar yuyanı, soyuducusu, hər bir şey hazır vəziyyətdədir. Aylıq 500 manata kommunallar al qalacaq, kim olacaqsa onun tərəfindən qarşılanılır və belə bir yataq otağımız çox səliqəli bir mənzildir və ailəyə verilir. Bəri başdan onu da nəzərinizə çatdırım. Elə bir adama veriləcək ki, yəni bax görürsüz, bir neçə ay, bəlkə də il bu mənzil kirayədə olub, amma görün necə səliqəli şəkildə saxlanılıb. Elə bir qalacaq adam lazımdır bizə. Və sanitar qovşaq, tavan, asma tavan. Aylıq 500 manat, Masazır qəsəbəsi 070 330 90 nömrəmlə əlaqə saxlaya bilərsiniz.